mənası nədir? Sonrası mənası yox. Tavanı çönən adam heç kim həll eləyə bilməz. Sözlə həll eləmək olmaz. Heç oğlu ona girişməz. Ona görə qardaşımız yəni bizi düz başa düşsün. Düz. Bir dənə qardaşım cibində artıq nəyinsə varsa, yəni sən Şumon gedir, bəlkə şumon. Hissədə videonun birinci hissəsində deyirsən ki, türmədə yığılan pullar oğruya gedir. Yəni bu hansısa faizi gedir, yoxsa hamısı gedir? Necədir o? O suallar yazıldı rəylərdə. 100%-in Bu nədir? korona. Vasımız adı necə yoxdur? Azərbaycan nəzarətçisi onu yığdım, o çöldə idi biz olduğumuz şəhərdə. Dedim belə-belə mənim başıma iş gəlib. Burada da ermənilər istəyirlər ki, bu adamı sındırsınlar, əssinlər. Alqışlayaq da qardaşımızın gəlməyini. Qumar sözünün mənası nə deməkdir? Bir açıqlaması falan var. Açıqlaması odur ki, qardaşım, qu qaz deməkdir. Mardakı ilan deməkdir. Ona görə ki, uduzan qaz olur, belə deyək də. Rusiyada ona fufloşk deyirlər. Uduzana məsələn vermirsə ona fufloşk deyirlər. Düzdür, dil qumarı da var. Məsələn, dildə deyirsən falan şey verəcəm, eləmirsənsə belə götürəndə türmənin içində elə şey var ki, sənin o da tavandır səhəsin ki, sən məsələn ayın 30-una kimi deyirsən, ayın 30-una kimi o eləməlisən. Bizə belə şeylərlə gəlir. Adının çəkilməsini istəməyən bir qardaşımız onun üçün deməli pul göndərdi, 7200 AZN pul və biz bu pulu onun müalicəsi üçün xərcləyəcəyik. İsti verirəm qardaşımız Əkbər müəllimə, reabilitasiya mərkəzinin rəhbərinə. Əkbər müəllim, halalınız olsun. Çox sağ ol. Mən də öz adımdan, komandamın adından o qardaşa dərin minnətdaram ki, yəni bizim belə deyək Rəşad qardaşa köməklik göstərdi. Allah bütün millətimizə, ürəyi açıq, xeyirxah millətimizə ruzunuzun bol eləsin, başından töysün ki, bu xəstə insanların da köməyinə çata bilsinlər. Mən digər qardaşlarla birgə əl uzadaq, yardım eləyək. Videonun birinci hissəsində deyirsən ki, türmədə yığılan pullar oğruya gedir. Yəni bu hansısa faizi gedir, yoxsa hamısı gedir? Necədir o? O suallar yazıldı rəylərdə. 100%-in 20%-i elə bir 100 minin 20 mini qara pul deyirlər, qara pul gedir oğruya. Nə? Çəkir orada kamera, qabağa. Kamera türaqətdə saxla ki, Hə, qabağa sür. Nətərsən? Sağ ol, nəsə zamanı. Yoxsan? Qazandığımızdan dostlara, yaxınlara, ehtiyacı olanlara da kömək etməliyik. Bu da bizim vəzifə. Allah başımızdan töksün. Allah biz onu deyə bilər ki, Allah başımızdan töksün. Bir yetim yüzsürdü ətəyimizdən yıxsın. Rəşad qardaşımıza xeyirxah insan 200 manat pul göndərdi. Gəlmişik biz də Əkbərlə paltar dükanına bizim Rəşad qardaşımızı. Geyimin keçimin var. Ha? Heç nə yoxdur. İnşallah bir görək 200 manatlıq paltar alaq. Ha? Getdi ya. Gəl, keçək. Elə bir sadə bir şey ki, Bəyəndin? Özüdür. Bundan sonra yeni evə gedirsən. İnşallah. O 100%-in 20%-i gedir oğruya, qalanı da ki, orada qalan ortada nə pul qalırsa, o həm udan adamın özündə qalır, o da təzədən lagerin içində bedalaqalar olur da, imkanı olmayanlar, kasıb, küsub, yanına gəlməyənlər, onlara da köməklik olunur. Qalan miqdarı da özü, məsələn, özü üçün xərcləyir. Sən Azərbaycanda hansı həbsxanada olmusan, cəza çəkmə müəssisəsində? Olmuşam 5 sayılıda, bir də 14 sayılıda. Kürdəxanada olmuşam, Gəncə türməsində olmuşam, Şualanda olmuşam. Cəzavın səbəbi nə olub? Xuliqanlıqla 221 sənəm səhədəsin. 234-ün birinci maddəsi olub, istifadəçi. Bir də 158, estağfurullah 158, 178 maşinist var. Bu tavan söhbəti var, tavan söhbəti danışdın. Elə olub ki, sən olduğun Rusiyanın türməsində tavanı çönüb,
onu təzədən belə deyim də bir sözlə həll eləyiblər. Yox, tavanı üçün adam heç kim həll eləyə bilməz. Sözlə həll eləmək olmaz. Heç oğru ona girişməz. Ancaq pulunu verməlisən. Məsələn, bizim oturduğumuz yerdə belə deyil. Nəinki bizim oturduğumuz, hazır Rusiyan sistemində. Bugün oynadığın düz ayın axırına kimi vaxtın var. Ayın 30-u, məsələn, bu ay 31-dəndir. 30-u axşam saat 12-ə kimi o bağlamalısan. Yəni baxılmır da bunun anası xəstədir. Yox, elə bir şey yoxdur. Belə bir şey başımıza gəlib. Mən bir Azərbaycan bölgələrindən bizim rayona yaxın bir bölgədən biri var idi. Mən lagerə gələndə o vəziyyətə baxırdı. Biraz da cavan idi, biraz belə deyək də hərəkətli idi. Mən təzə gəlmişdim. Mən bunun da statiyası narkotik satışı ilə gəlmişdim. Bunu nəsə boynuna almırdı ki, mən satmışam. Deyirdi, istifadə eləmişəm. Gün elə gəldi ki, bu vəziyyətə baxırdı. Bunun ermənilərə tavanı oldu. Bu tavanın uşaqları yığdım, orada başqa bir rayon, Azərbaycan rayon uşaqları da var. Yığdıq, dedik, ya bu tavanı bağlamaq lazımdır ki, ona görə ki, bu vəziyyətə baxır. Bunun üçün lap 2 qat düşüb, böyük bir çətinlik olacaq. Bunu tavanı bağladıq. Elə oldu ki, bunu bağladılar, getdi Patkirişya bu. Bu nəsə polislə deyitləşdi, dilləşmişdi, bu göndərilər. Sonra ermənilərdən mənə çağırdılar ki, şeydir, sən Zemlyakun orta pulu deyirlər, opşiyə pul yığılır, qumardan əlavə. Elə bir 100 nəfərin arasında hər ayın axırı kimin nəyə güc satır, 20 manat, 30 manat pulu yığılır. Gəldim, dedi ki, orta pulunu bu götürüb. Özü də bəlkə də baxır ona. Yığdım Azərbaycanlara belə-belə də, belə dedilər, yox, bizlik deyir, nə bilir, özü bilər, nə olacaq, başına gələcək şey deyəcək. Allah şahiddir ki, mən yığdım anamı, Azərbaycanı. Mən evdən ömür boyu pul istəməmişəm, heç. İndiyə kimi də bəlkə də anam da baxsa, bilir ki, mən heç qoymamışam, mənim yanıma gəlsinlər, əziyyət çəksinlər, mənim yanıma sumka gətirsinlər. Yığdım, dedim, belə-belə, mən xəstəyəm. Mənim qaraciyərimdə problem yaranıb. Mən burada müalicə olunmalıyam. Azərbaycan pulu ilə 1000 manat pul, 50 min elə bir pul satışmırdı. Mən qalanı düzəltmişdim, 50 min satışmırdı. O 50 mini mən anam tapdı buradan, mən baydan götürdü, haradansa şeylədi, vırdırdı. Bu Patkirişyadan çıxa-çıxa bunun anasını yığdım burada. Gördüm, qardaşını yığdım, qardaşım bundan atqaz elədi. Yığdım anasını rayon yerində. Anası başladı ağlamağa ki, abi oğlum, vallahi o bizi bezdirib, daha çöldə olanda da biz onun üçün o qədər nəyimiz var satdı. Bizi gidiyor. Yığdım, buna görə bir avtoritet bir oğlan zəng eləmişdi. Onun nömrəsini tapdım, yığdım onu. Dedim, belə-belə, mən qalmışam pis vəziyyətdə, mənim evimdə də vəziyyət çox pisdir. Mənim anam xəstədir, belə sıxmasın, mənim evimə baxan yoxdur, mənim anam borc tapıb, bunu göndərib. Mən də bu borc götürmüşəm ki, bu ermənilər bunu burada incidməsin. Elə oldu, bu pulu bağladı, bu adamlar atqaz elədi. Dedi, bizlik deyil, nə bilirsən, oturdum, baxdım, görüm, çıxılmaz vəziyyətdədir. Allah bir dənə qardaşımız var, canı sağ eləsin, ləzgidir, Azərbaycan ləzgisidir. Onu yığdım, o çöldə idi biz olduğumuz şəhərdə. Dedim, belə-belə, mən başıma iş gəlib, burada da ermənilər istəyirlər ki, bu adamı sındırsınlar, əssinlər. Dedi, Rəşad, nə kömək lazımdır? Dedim, heç pulu bağlamışam, bir dənə lazımdır ki, çöldən bu ermənilərə təzyiq olunsun ki, bunlar çox üstünə gedməsin. Dedim, mən pulu bağlamışam, içərdə olaraq pulu bağlamışam. Nəsə, qardaş, bu çıxdı çölə. Çölə çıxandan sonra bu yenə başladı öz hərəkətlərini davam eləməyə. Günlərin bir günü ki, bunun yenə borcu var. Buna xəbər gəldi, mən yatmışam, eşidirəm. Ucumu gətirmişəm yanıma ki, mənim gözümdən uzaq olmasın. Başımı qaldırdım, gördüm bir dənə orada şey deyirlər, kazyol deyirlər. Kazyol gəldi, dedi ki, hazırlaş, etab gedirsən buna. Dedim, bu ərizə yazıb başqa lagerə perevod gedir. Durdum, əgər sən hara gedirsən? Bura bizim reabilitasiya mərkəzidir, 12 addım, Rəşad. Sənin də yeni evin, massaya bax, hamısı da qara-qara geyinib, bu nədir qaqa? Ay, salam aleykum, nətərsiniz, nə var, nə qardaşlar, vəziyyətdə? Qap-qara geyinmişsiniz anvız, o Qurtlar Vadisindəki kimi.
Toto, nə tərsən? Nə var, nə yox? Qardaş, nə tərsən? Yeni qardaşımızı gətirmişik. Hoş geldin. Salam, nə tərsən qardaş? Nə var, nə yox vəziyyət? Hoş geldin. Tanıdın? Tanıdın? Bir yerde sırıqda olmuşuz. Doğrudan. Nətər olub Suroku? Burada Bakıda. Alqışlayaq da qardaşımızın gəlməyini. Gördüyünüz bura bu arxa fonda olan yer, bina, müqəddəs ocaqdır. Mən bura deyərdim ki, bura meçiddir, türbədir, hər şeydir. Çünki burada analarımızın duaları var. Bismillah elə keçək içəri Allahın köməyi ilə. Allah özü yardımcı olsun. Burada ən çox ayaqlığı olan kimdir? Neçə ildir? Neçə? 4-cü il. Yəni 4-cü ildir burada sağalmısan da sıfırdan. Burada sağalmışam, burada da işləyirəm. İstifadə neçə il idi? 10 il. 10 il. Sonra kimdir ikinci? Mənəm İkinci ikinci 32 ay babayım. ayaqlığım var. 14 il istifadəm olub. Burada sağalmışam. Sən də sıfırdan burada sağalmısan, 12 sağalmışam. addım. Bir nəfəsə gedirəm. Bir nəfəsə. Gedək inşallah. Qardaşımız gəlib, yeni qardaşımız. Sağ ol, həmişə bax belə gözəl işlərdə süfrən həmişə dolu olsun, bol olsun. Xəstələrimizin sayı az olsun. Dedim məni bilməm, məhkəməyə aparırlar hansısa şəhərə. Dedim sən iş almısan, sən 2 ildir burada otursan, sən nətər? Dedi hə, mənim cinayət işim açılıb təzədən başqa şəhərə gedirəm. Gördüm ermənilər də xəbər tutub, ermənilər hücumu tutdular yolda. Orada qoymurlar. Borcun varsa bağlanmalısa sonra lagerdən çıxarsın. Gördüm oturub ağlayır ermənilərin qabağında ki, bu buraxmırlar. Ermənilər Azərbaycanlılara xəbər verdi, amma dedi ki, Atkazına bu 3 dəfə belə bir səhv edib, bizim onun yerinə elə 2 dəqiqədən bir qətir pul verməyəcək ki. Gördüm ermənilərin başçısı vardı, bir dənə Samuel adında. Yaşlıydı. Samuel gördüm, mənə çağırtdırır. Gəldim, deyir, Rəşad, bu görürsən, deyirəm, hə. Deyir, ben də nətər eləyəm o? Bu qədər borcu var mı onu vermək? Çıxır, qaçır, gedir bu. Ərzi yazıb. Deyirəm, bilirəm ərzi yazıb. Mən ona dedim, o yalan danışır mənə ki, başqa yerə cinayətim açılır. Baxıram ona, dözə bilmirəm. Sən biraz da rayonlarımız bir-birinə yaxındır. Bir-iki dənə də tanış adı çəkmişdi idmançılardan. Onlar da mənimlə bir yerdə idman eləyib. Dedim, onu bıraxın geçsin, mən ona zamin dururam. O pulu ayın axırına kimi mən bağlayacağam. Dedilər, elə keçən səfərdə sən bağlam. Dedim, da neyniyəm da, burada oturub ağlayır da bu cavan adam. Da deyəmirəm ki, mən ermənin qabağında mənim millətim oturub ağlayır. Belə baxdı, gülümsədi, dedi, mən bilirəm sən niyə görə buna zamin durursan. Sənin özünün heç nün yoxdur da, belə deyək, gəlirin yoxdur, sənin çöldə heç kimsəyə. Mən buraxdırdım, getdim, bunu çölə çıxardım ki, deyirəm, sən o pulu göndərdirəsən, mən heç olmasa baxırınca pulu bağlayayım. Anamın canı, atamın canı bağlayacağım, narahat olma. Elə o gedən oldu, elə onunla da itdi, batdı, yoxa çıxdı. Sonra mən qardaşın nömrəsini verdilər burada, qardaşı burada telefon nömrəsi zadı satır Bakıda. Yığdım qardaşın Azərbaycana gələni, dedim, mən o pula görə zəng eləməmişəm. Ancaq ayıbdır da, mənim özüm vəziyyətim çox pis, işləmirəm, eləmirəm, evdə belə çıxmasını işləyənim yox. Dedi, hər şeydən xəbərimiz var, evdəkilər hamısı bilir. Özü çıxsın, çıxandan sonra sənin o borcu, xərcu qaytarar. Dedim, yox, o borc qaytaran türmədə birinci borcu qaytarardı, çöldə o mənə pul qaytarandı. Qumar söhbəti, bu tavan söhbəti, qumarın necə bir belə deyim də sonunun pis olduğunu biz göstəririk ki, ay gənclər, sən əgər qumar oynasan, qumarın aslısı olsan, Allah eləməsin, həbsxanaya düşsən, orada sənin başına nələr gələr, nə faciələr gələr, onu istəyirik ki, qısa da olsa çatdıraq ki, biləsiniz ki, qumar pisdir. Qumar borcuna görə nələr olur? Yəni, ölümə kimi gedib çıxır. Rəşad, keçən dəfə dedin, kimsə qumar borcuna görə arvadını gətirib türmədə. Vallahi, hə? Yəni, olmuş şeydir o. Vallahi deyirəm, olmuşdur. Qumarda ucuzub, deyib ki, arvadımı gətirirəm, borcu bağlayırıq. Belə götürəndə belə qumar
elə bir şeydir ki, indi burada Azərbaycanda elə şey yığışılıb. Qumar namus deyirlər, borcudur. Qumar oynadınsa, o sənin namusundur. Ya onu ödəməlisən, ya da sən belə deyirdən, ona indi biraz pis adı var onun, Rusça. Ona böyük bir şey deyirlər. Ona görə ki, üzrənraq, bəlkə də üzrənrağa hörmət olunur ki, hə, dur məsələsin, gələ bu şeyi, siqareti, ya bir məsələsin bunu, get ora təmizlə. Mən özüm də görmüşəm, xoş bir də görsən, rəftar edirsən ki, insandır, bunun həyatı belədir. Onda tavanı çönmüşəm, mən görürdüm, çox pis rəftar edirlər ki, sənin tavanın çönüb, sən başın bizim sular bu zonaya yaxın gələ bilmərsən. Düzü qumara baxsam da qumar oynamamışam. Ona görə bilmişəm ki, onun fəsadı böyük, ağırdır. Sabah mən ola bilər narkotika təsirinə düşərəm, ayılaram, şükür Allah, qoşularam cəmiyyətə. Bir də var, mən qumar oynayım, bir dəfə mənim adıma məsələsin, bir dənə söz çıxsın ki, filan kəsin tavanı çönüb, indi o türmə həyatı yaşayanlar bilirdi o. O ömür boyu nəslinin adında gedir ki, filan kəsin tavanı çönmüşdü filan yerdə. O elə ömür boyu da onun adında qalır. Ona görə gənclər qumardan uzaq olun, qumar oynamayın. Onlayn kazinolar var bugünkü gün, qumarın müasir növüdür. Oyunda da uzaq durun, pis vərdişlərdən, asılılıqlardan özünüzü qoruyun. Bizə gələn pasiyenti biz təpədən dırnağa yoxlayırıq ki, Allah uzaq eləsin, narkotik aşkarlanar, keçər mərkəzə. Ona görə qardaşımız yəni bizi düz başa düşsün. Bir dənə qardaşım, cibində artıq nəyinsə varsa, bir dənə sən... Şumon gedir, bəlkə şumon. Bax qardaşım, sənin bu qədər pulun var inşallah. Elə bu 12. Allah deyib, 30 manat pul verdin. 13 manat buyur. 3 günə bax, gözün saxlayır. 13 manat qardaşım. Mən yox, bu qalsın. Əkbər müəllimə verərsən ona. Şəxsiyyət vəsiqəsi, yəni gözləmişik. Bu qardaş yana yoxlanışdı. Trotski Şumondur. Qardaşın özü də həbsxanada olub 9 il. Həm də qazi olub. Həm də Qarabağ, bəli, Qarabağ qazisi olub, maşallah. Bilir necə yoxlamaq lazımdır, nəyi harda gizlətmək olar. Ona görə qaqaş, Gözün nə etsin? nəyin varsa denən. İşin yüngül olsun. Təslim ol, əllərini də alayım. Tərtəmiz inşallah ki, qardaşımızın Bunlar təzədir. təzə paltarlarıdır hamısı. Biz bunları yoxlamışıq. Özümüz iştirak eləmişik. İnşallah indi bir dənə şərait yaranacaq, qardaşımız bir dənə hamama girib çıxacaq. Nəyi var bunu geyindirəcəyik inşallah. Ondan sonra da bir dənə də qardaşımızı çəkərsən. Bura gələn insan o qədər müqəddəs idi ki, bir saat adam dəyişilir. Mən sən nə istəyirəm? Aycan. Bilmirəm, bu eləyər bacarar yoxsa yox. Ablivan ya. Hə. Eliyor neylə bir canavar kimidir. Tembol Rusiyada baseyni. Baseyni gələ bilərsən soyuqda. Soyuqda. Davay onda hazırlayın, dəm baseyni sonra. Sonra da sözü Tutaq gedək. Hazırlayın, biz aşağıda baseyni gözləyirik. Bir də soruşurlar ki, bax 313-ün mənası nədir? Son üçün mənası İmam Hüseyn əleyhissalamın davamçıları qiyamət günündə davamçıları deməkdir. O 313-ün qolları var. Hər dövlətdən də belə deyək. Başa düşdüm. Dini məsələdir, dini belə deyim də rəqəmdir. O bir dənə çəki çəkmişdim Papanində. Əlində deyir qiyamətdə deyir o 313 dənə, hə, 313 nəfərin içindən arkaman. Hə, bir dənə arkadan olmuyor. Yaman dedi ama sen. qaqaşımız çempion. Cido yoxsan bu? Sambo. Bax, bu nədir? Canavar. Rıza. Rıza kimdir? O, Allah saxlasın. Bu nədir? Korona. Vasimiz adı necə yoxdur? Bu nədir? Vasmi hər adam. Allah. Zülfüqar. Ne oldu? Boğulurdu. Bir tane de bu, bir tane de bu. Kuş yandır, kolunu kol. 5 yıl dənizə girirlər. O sənin olduğun həbsxana, bu Turqa türməsi, həbsxanası niyə ən çətin türmələr siyahısındadır?
Nəyi var idi? Sən oranı görmüsən də. Ona Nə görə ki, çətinlikləri var? ona görə ki, birinci mən bu Turkada olmamışam, sonra bu Turkaya getmişəm. Krasny Preska deyirlər. Rusiyanın 4 dənə, 5 dənə ən ağır türməsi var. Türmə. Biri var lager. Lager başqa şeydir, zon deyirlər lagerə. Bir də var türmə. O ən ağır türmələr də yerləşir Moskva şəhərində. Krasny Preskadır, Medvedkadır, Buturkadır. Bir də Matroska Tişinadır. O Buturka ilə Presində ən ağır cinayət eləyənləri saxlayırlar orada. O belə deyək də, lord deyək, oğrular orada saxlanılır. Canım sənə desin, bu oğru aləminə istirmit eləyənləri çox orada saxlayırlar. Orada o çətinçiliyi odur ki, orada pres verirlər, ən çox pres orada verilir. Sən veriblər pres. Birinci ilə mən girəndə bir 2 ay Krasny Presində Adinoskada saxlayıblar məni. Ondan sonra şükür Allah orada bir Azərbaycanlımız var idi. Adını çəkmirəm. Böyük qardaşdır. O indi böyük srok aldı, getdi Rusiyanın Orenburg şəhərində oturur. Mən ona bir dəlləy var idi orada, Başqırxan. O mənə gəldi, yaxınlaşdı. Mənim tabanımız adımı sındırmışdılar, bütün bədənimiz adımı əzmişdilər. Ona görə ki, mənim birinci tutuluşum polis haqqı hesabı ilə, mən bilməmişdim, qrajdansk formalı idi, mən savaşmışdım onlarla. Mən ona xəbər göndərdim ki, belə-belə, mən Azərbaycanlıyam, düşmüşəm bura. Mən burada rus dildə biraz zəif bilirəm, deyirəm, incidirlər. Sivyazım oldu, heç kimdən, evimdən də bilmirdilər ki, mən türmədə olduğumu. Evimdən axtarış vermişdilər Moskvada müəyyən adamlara ki, Rəşad yoxdur. Yəqin ölüb, ya öldürüblər, harasa atıblar. O qardaş, türmənin də vəziyyətinə baxan Azərbaycanlı idi. Ona xəbər göndərmişdi ki, orada bizim yaxın qardaş var Azərbaycanlı, o mənim tanışımdır. Onu çıxartdırır oradan da, o əziyyət verirlər orada. Onların diyaloqu var idi. Orada bir Səid adlı bir oper var idi. O Səid gəldi, Dərbənd Azərbaycanlısı. Gəldi, mən yaxında sən Azərbaycanlısan, deyirəm, bəs sən bilmirsən, gündə sən mənim yanıma gəlirsən, baş çəkirsən, gedirsən. Sən mənim deyilam, sənin əlimdə, sən bilirsən, mən Azərbaycanlıyam. Ondan sonra mənə getdi, rəislə danışdılar. Mənə demişdilər ki, mən içəridə də bu Varovskoya da belə deyək, təbliğ edirəm orada Azərbaycanlılara. O 2 ay, hardasa 1 ay 20 neçə gün qalmışdım. Ondan sonra çıxartdılar mənə, apardılar Xatıya. Xatıda şey elə bir ki, kamerada. Kamerada düşəndən sonra orada baxdılar mən, gürcülər də vardı, başqa millət də var idi. Üzbəyiz Xatıda bir dənə də Azərbaycanlı vardı. Onlar etab gəlirdilər, tranzit gəlirdilər. Allah qapılarını açsın, indi Azərbaycanda türmədədirlər. Onlar Sankt Peterburqda tutulmuşdular. Azərbaycanda axtarışları var idi. Onlar mənə tez bazar tanıdılar mən kiməm də, çöldən bizim tanışdığımız var idi. Hər şey oradan nə lazımdır, yeməyim, içməyim, sigaretim, əynim, başım bir-birimizə dəstək edirdi. Mənim varımdır, mən eləyirəm, onun vardı, o eləyir. Ondan sonra yavaş-yavaş köçürdülər, mənə göndərdilər Buturkaya, Buturkadan da göndərdilər Yaroslava, Yaroslavdan da iş aldım, getdim lagerə. Kadrlar baxdığa bayaq gördün, maşından düşürsən. Onda o çəkiliş haqqında hardan gəlirdin, hara gedirdin? Onda mən iş almışdım, gəlirdim. Yaroslavsk oblast deyirlər. Yaroslavsk oblastdan da ki, ora gətirirlər, oradan da məni lagerə göndərirlər. Zon deyirlər də, zona gətirirdilər. Orada Rusiyada, Azərbaycandakı kimidir. Orada məsəl üçün bir günlük yolu 6 ay fırladırlar. Stalipin deyirlər, poyuzla. Hansı stansiyada dayanır, orada adamı düşürdürlər, aparırlar, 1 ay, 2 ay saxlayırlar. O bir günlük yolu 1 ay fırladırlar. Onun məqsəd nədir? Məqsəd odur ki, belə deyək də, açığı incidmək üçün, o tutsağa əziyyət vermək üçün edirlər. Onu ki, tutsaq əziyyət görsün. O da bilsə necə, belə götürək də 2 saatlıq yoldur, belə mən olduğum Moskva ilə şəhərin arası. Götürür, fırladırlar, məsələn, Moskvadan fırlatdılar, göndərirlər Kalugaya, Kalugadan göndərirlər İvanova, İvanovda lap yaxın idi, göndərirlər Arxangelskə, fırlandı, Sankt Peterburg, fırlada, təzədən gətirib elə bir düşürtdülər, həmən o düşdüyüm lagerdə. Gəl abi. Simpatiksin qardaş. Simpatiksin qardaş. Əla. Rəngi ağardı, hə? O baseni, yəni
Çox yaxşı. Soyuq su. Damarı genişləndirir. Özümü Aa. işləyir konkret. Bura 12 addım reabilitasiya mərkəzidir. Narkomaniyadan, oyun asılılığından, alkoqolizmdən əziyyət çəkən insanlar burada müalicə ala bilərlər, sağala bilərlər və cəmiyyətə sağlam şəkildə qayıda bilərlər. Yerim haradır? Baxan fantomlardır. Yerim buradır qardaşım. Yeni evə xoş gəlmisən. Həm gözəl qardaşım, müəllim, idman müəllimi. Təcili yardım gəlib, hə? Təcili yardım deyil, referans klinikasıdır. Bizlə əməkdaşlıq eləyirik. Özəl klinikadır. Bəli, bəli. Aha. Hansısa pasiyentin şikayəti varsa, narahatlığı varsa, biz dərhal çağırırıq, gəlirlər, iş tibbi yardım göstərirlər. Xoş gəlmisiniz həkimlər. Nətərsiz? Ürəyi sağlamdır, maşallah, əzələsi gözəl işləyir. Ürəklə bağlı bir problemi yoxdur. Qapaqları təmiz, infarkt keçirməyib, boğulma verə bilməz bu ürək. Tam sağlam ürəkdir. Paylaşımdan sonra rəylər yazıldı orada, bir çox rəylər var. Türmədə olan söz-söhbətləri çölə çıxartmaq olmaz. Bir dəqiqə türmənin içində çəkilişlər olur. O da yaxşıdır ki, cavanlarımız, bu pis yola meyilli olanlar bəlkə də baxanda onlara elə şeylərə bir də istəməzlər ora getsinlər. Türmə o demək deyir ki, iş aldın, getdin, düşdün türməyə, sən orada baş çıxarda biləcəksən. Yox, türmə də elə bir çətin bir yerdir ki, orada hər 1000 nəfər adam olursa, onun içindən 10 nəfər, 15 nəfər bir, belə deyək də, təmiz girib, təmiz çıxmaq hər adama da məxsus olmalı. İnşallah bilənlər bilir o. Aclıqdır, susuzluqdur, belə deyək, siqaret çəkən, pressi. Adi heç nə eləmirsən, məsəl üçün deyək də, baxırlar ki, hə, sən sakitsən, sakitçiliyə görə başqa cür hörmət qoyurlar. Görürlər, yox, sən hərəkətlisən, sən nəsə bir iş təklif edirlər ki, bu türmənin içində işlər var da. Kim məni tanıyır, içəridə olmuşam, mən Azərbaycan millətimə dəstək olmuşam. Azərbaycanlı gəlib, deyə bilməz, axırıncı naskıma kimi, axırıncı futbolkama kimi çıxardıb vermişəm o adama ki, mənim millətimdir, Azərbaycanlımdır. Orada mənə çox adam çağırırdılar ki, hə, məsələn, burada sən millətçilik edirsən, millətçilik eləmək olmaz. Deyirdim, yox, mən millətçilik, yalandan deyirdim ki, o mənim tanışımdır, çöldən tapşırıblar, həm qohumumdur. İndi bilənlər bilir, bir eləncə gəldi, düşdü, Azərbaycanlı idi yanıma. Onun statiyası çox ağır statiyadır. Bu 132 deyirlər, Azərbaycanda bilməm nə gedir. Bu zorlama deyirlər Azərbaycanda. Gəldi, düşdü, vallahi mən heç o tanımırdım kimdir. Bu gəldi, sığındı mənə. Onun da adı mənim öz adaşım idi. Allah onun canı sağ eləsin, yaxşı oğlandı. Yəni, rayonun demirəm hardandı. Onu başladılar qıraqdan, çöldən, zaddan zəng elədilər sıxmağa. Orada məndən başqa da Azərbaycanlılar vardı. Bəlkə bir 50 dənə Azərbaycanlı var idi. Gördüm, bu Azərbaycanlılar buna heç kim dəstək durmur. Veriblər elə ki, ermənilər bu incitsinlər, bundan pul alsınlar statiyasına görə. Mən o çıxdım qabağa, dedim, o bəlkə də özü də baxacaq mənə. Baxsa da o inşallah yəqin rəy yazar orada ki, həqiqətən belə bir şey. Dedim, bu adam mənim qohumumdur. Mən götürdüm, həm də anamı yığdım oradan ki, güya burada görsünlər ki, bu mənim qohumumdur. Mən bu maraqlanmışam, bu kim olduğunu çöldən. Anam da yığdı, təzədən orada bir Azərbaycanlı vardı, bir böyük ağsaqqal. Onu ki, o adam bizim qohumumuzdur, o şərliyib tutulur. O adamı o qədər qoymaq lazım deyir də, 2 milyon rus pulu, bizim pulunu, Azərbaycan pulunu 30-40 min manat puldur, ona pul yükləsin. Onu çəkdim, onun telefonuna kimi, hər şeyinə kimi. O demək deyir ki, nədən adı, hə, biz getdik türməyə düşdük, kiməsə pislik elədik. Orada hər bir ailədən, Azərbaycanın bütün bölgələrindən məsələsini gəlib düşür, tanımıram kimdir, nəsidir. Bir kəlmə, hə, Azərbaycanlısan, hə, Allah köməyin olsun, yeməyin, içməyin. Dəli də gəldi, düşdü yanımıza, bir başı xarab idi, İsmail rayonundan idi, orada yaşayan idi. Ona görə bütün Rusiyanın hər yerindən mənə yığdılar ki, ona dəstək. O deyirdim, belə-belə də, bu adam çinmir, bu adam yumur, bu adam burada Azərbaycanlıları pisləyir, deyir, Azərbaycanlılar pis adamdır. Hələ onunla belə onu mən yanımızda yerləşdirdim, yatdığım yerin böyründə yatızdırdım ki, qorudum ki, gedib başına bir iş gəlməsin. Hələ içərdən çıxandan da sonra mən İstanbulda idim, onun bir qohumu mənə yığdı ki, adın Rəşaddır, dedim, hə. Dedi,
siz orada bir qardaş var, ona dəstək olmusunuz, adı Qurban idi. Mən ona görə sizə təşəkkür eləməyə zəng eləmişəm ki, o ağlı başına gələndən sonra başladı bizə bildirməyə ki, belə bir Azərbaycanlı var idi. O gedəndən sonra mənim üçün çətinlik oldu burada. O mənə burada dəstək oldu, qoymurdu məni kimsə incitsin. Rəşad qaqamızın da doğum gününü mübarək. Təbrik edirəm. Allah canını sağ eləsin Rəşad. Belə ad günü keçirmişdin də oradan. Valla 2018-ci ildə axırıncı.